May ayı nə qədər sərin keçsə də, isti yay günləri qarşıdadır. Bəli. Ona görə də xüsusilə də avtomobillərdə günün əksər hissəsini keçirənlər kondisionerdən istifadə etməyə məcbur qalır. Baxmayaraq ki, bunun da öz-özlüyündə zərərindən, ziyanından dəfələrlə danışılır, amma onsuz da mümkün deyil. Əlbəttə, o günün altındakı maşın qalır, gəlirsən, minirsən, yanırsan, pişə-pişə girirsən, içəridə qril olursan. İqo, suallara ilə aləm dəyir. Kondisionerə elə xod beləsən ki, belə də artırasan ki, birbaşa... belə deyək də, soyuducu effekti, hə, valla o istidən, alovdan çıxasan. Bəs kondisionerləri sürücülər saz vəziyyətə gətirirlərmi, nə vaxt ustaya göstərməlidirlər? Bir də görürsən, deyirlər, problem olanda göstərərəm də. Problem olanda da gedirlər, hamısı ustanın qabanda yığılır növbiyə. Ustanda işi çoxalır, müştərilər də əziyyət çəkir. Ümumiyyətlə, bəs bu kondisioneri xarab olan sürücülər nə qədər ziyana düşürlər, nə qədər xərc çıxır onlardan? Bax, bunu da araşdırmışıq. Diqqət ekrana. Yayın gəlməsinə sayılı günlər qaldı və dəhşətli istilər demək olar ki, qaçılmazdı. Ona görə də avtomobildə olan hər hansı nasazlığı vaxtında aradan qaldırmaq lazımdır ki, yəni hər hansı bir problem yaşamayasan və ən əsası da kondisionerə, yəni avtomobilin kondisioneri bu isti havalarda mütləq önəmlidir. Amma bu günün işini sabaha saxlayan sürücülər də az deyil. Haçan xarab olsa, isti vurmasa, sərin vurmasa, onda inşallah ustaya göstərərik də. Müştərilər səhlənkarlıq eləyirlər, havalar istinəndə gəlirlər, o da ki, burada növbə yaranır, özləri də əziyyət çəkirlər, biz də əziyyət çəkirlər. Yəni, yaxşı olar ki, belə havalarda özü, yaya doğru gəlib yoxlatdırsınlar ki, sabah orada sıxlıq yaranmasın, müştəri də problem yaşamasın bizdə. Yaranan problemi vaxtında aradan qaldırmayan sürücünün sonradan düşdüyü xəz də böyük olur. 50 manata, 100 manata həll olan bir şey, sabah 500-600 manata kompressor sıradan çıxanda kompressora struşka deyirik biz, struşka versə, sabah radiator da sıradan çıxacaq, TRV də sıradan çıxacaq, kompressorun özü də sıradan çıxacaq. Yəni ona görə onun da xərci artsa 500-600 manat, bəzi maşınlar var 800-1000 manat divarında pul tutur, bu qədər xərcə düşürlər müştərilər. Yay gəlməmişdən qabaq mən çalışıram ki, maşını gətirəm, yoxlatdıram. Çünki kondisionerimdə açdığım zaman uqar vurdu, boğucu uqar. Onu üstəyə gətdim, yoxlatdım. Həm də qabaqçadan gəlib yoxlatmağım ona görə ki, 50 manatlıq, 30 manatlıq şişib böyük məbləğə gətirib çıxarda bilir. Paytaxtın bu çıxacında kondisionersiz mümkün deyil. Yoxlatdırır kondisioneri, qaz azlığına baxdır, qazı azdır, həm yağı dəyişilməlidir, hani bu müddətə ora bunlar hamısı aradan qaldırılmalıdır. Yayın qızmar vaxtında kondisionerlərlə bağlı edilən müraciətlər çox olduğundan, bəzi ustalar bundan sui-istifadə edərək qiymətləri qaldırır. Müştərilər bəzən deyir ki, plan yerdə plan qiymət dedilər, sizdə bu qiymət dedilər. Var Kitay qazı, var normal firma qazları var, Degas deyə bir qaz var, yaxşı qazdır. Bəzən ustalarda da günah olur ki, yaxşı qaz əvəzinə Kitay qazı vururlar, o da ki, biraz problemlər yaradır, sistemdə, soyutmada problem yaradır. Yəni, bunlara diqqət eləmək lazımdır. Avtomobilin kondisioneri işlək deyilsə, bu qızmar havalarda gün vurmaya, hətta qəzalara belə gətirib çıxara bilir. Yəni, cana da zərər deyə bilər, avtomobilin zədər. Yəni, vaxtında bir məsələnin üstünə düşmək lazımdır. Əslində, insan da belədir. Məsələn, bir yerimiz ağrımırsa, deyirik ki, hələ ki, sakitçilikdir də, oturmuşuq, nəyə gedirik ki, yoxlatmağa filan. Amma ağrılar başlayandan sonra əslində işdən, bəzən işdən keçmiş olur. Bəzən, elə bir mərhələdə. Bəzən, qəbul edirik, keçər deyirik, sonra görürük, keçmir, ondan sonra gedirik. Deyirlər ki, o ağrı kəsicilər müvəqqəti əhəmiyyət daşıyıb, əslində, məsələn, çox ciddidir. Avtomobil də bu təxminən bir orqanizm kimidir də, yəni onu da vaxtında göstərmək, vaxtında dərdini, sərdini bilmək lazımdır ki, sonra gec olmasın.